Salam, hər vaxtınız xeyir olsun. Bu günləri Bətulla mən qala qoruğuna gəlmişik və burada gördüklərimiz, öyrəndiklərimizi sizlə bölüşəcəyik və sizlə çəkmək istəyirik. Ona görə də irəlidəki videoları və dəqiqələri qaçırmayın. Hazırda bu gördüyünüz Tullantılar Muzeyidir ki, birazdan əgər icazə verilsə, içindən sizə göstərəcək ümumi qoruğun giriş hissəsi bu şəkildə başlayır. Qoruğa giriş ödənişsizdir və Qoluq Qala qəsəbəsində yerləşir. Amma bəzi muzeylər var ki, içərisində, bu da Bətuldur, tərkibində 3 muzey var, hansı ki, bu 3 muzeyə giriş pullandır. İndi onların qiyməti, ödənişi və s. haqqında danışacaq. Birinci səfərimiz isə Tullantılar Muzeyinə olacaq. Getdik. Aha, bunların səhər biri tullantılardan hazırlanmış bir şeylərdir. Məsələn, burada diskdən düzəldilmiş belə bir yeri görəndə adamın çox xoşuna gəlir. Eləcə də sadəcə kloklardan düzəldilmiş bu. Məncə çox qəşəngdir. Burada da sahib Vediyev, Azərbaycan Tar. Avtomobil tullantıları ilə bu hazırlanır. Məncə çox qəşəngdir. Bu isə müxtəlif ölkələrin səhv etmirəmsə pulları ilə hazırlanıb. Və çox gözəldir, mən sizə bu şəkildə göstərə bilərəm. Deməli, gəlin baxaq. Bunu Elvin Nəbizadə hazırlayıb, özü göstərir. Burada var, baxa bilərsiniz. Çox gözəldir, məncə, maraqlıdır. Bu şəkildə. Ümumi olaraq göstərirəm, çünki digər muzeylərə də toxunacaq. Ona görə ümumi olaraq anlayış yaratmaq istəyirəm ki, mütləq bu muzeyə gəlin. Mütləq gəlin. Ola bilər ki, çəkilişimiz çox qəşəng olmasın, çünki biz video çəkmirik əlimizdən gələnə qədər. İlk vlog. İlk vlogumuzdur, bəli. Ümumilikdə bu tip vlogların gəlməsini istəyirsinizsə, rəylərdə qeyd edin. Və bir daha bildirdiyim kimi, bunların hər biri tullantılardan hazırlanıb. Yəni, bizim tulladığımız şeyləri insanlar necə deyincə sənətə çevirir. Buna baxın, bunu mıxlardan hazırlanıb və çox qəşəngdir. Bu daşlardan, bu da. Yəni, bəzən bizim tulladığımız elə şeylərə elə anlamlar verilir ki, adam sadəcə təəccüb içində qalır. Kağızlar. Yəni, bu məşhur şəkli rəsm əsərini yəqin ki, tanıyırsınız ya, Da Vinci deyil. Bəli, skrim əsərdir. Və sizcə bu kimdir? Bu da Qara Qarayevin portretini hazırlayıblar, sadəcə tullantılardır. Bu tullantılar çox marağımı kəsb etdi. Hətta bizim burada tulladığımız narifnikdən belə istifadə edib belə bir şey hazırlayıblar. Çox gözəldir, məncə çox möhtəşəmdir. Bu isə tamam ayrı bir otaqdır. Burada da belə bir şeylər görürük. Aha, baxın, biz burada Nəsimin portretini görürük. Mən də sığar iki cahan, mən bu cahanı sığmazam. Və yenə də Nəsimin daha bir portreti. Hər halda Nəsimi ilim nasibətinə düşünürəm ki, hazırlanıb. Bunlara baxaq görək. Aha, baxın, belə bir şeylərdən. Yox, qafaq taxta. Taxta kimi zəhərli. Bəli, atıdır. Yəni, ümumilikdə bura çox bəyəndik. Həqiqətən, tullantılardan belə bir şeylərin hazırlanmağı, bizim tulladığımız şeylərin insanların çox faydalı şəkildə dəyərləndirmək çox gözəldir. Məsələn, keçid etsək, burada və səhv üçün şəmsi sərgiləyir. Qazaxıstandan hazırlanmaq bu əsər, onu çox şəkildir. Və burayla çəkilişimizi tullantılarla bitiririk. Son hissələrini göstəririk. Hal-hazırda həm də Bətul görürsünüz burada. Və bir də burada İrəyi görürsünüz. Və bir zamanlar işləməyən klaviaturadan belə bir şey. Çox qəşəngdir. Bunu xüsusilə çox bəyəndik. Baxın, vitriatrın qapağı ilə qazandan belə bir şey. Möhtəşəmdir. Təkcə vitriatr deyil. Əsas, siz, o həqiqətən də belə bir ifadə var ki, önəmli olan odur ki, həyata hansı baxışdan baxırsan və hansı rənglə baxırsan. Bizim tulladığımız şeylər isə kiminsə belə bir gözəl sənət əsərinə çevrilir. Və bir də sizə bu mənzərəni göstərmək istəyirəm. Bura Qala Qoruğunun ümumi sahəsidir. Yəni, Qala qəsəbəsi Azərbaycanın ən qədim qəsəbələrindən biridir. Hansı ki, bu haqda birazdan sizə məlumat verəcəm qəsəbə haqqında. Əvvəllər Novruz bayramlarında pandemiyadan öncə burada çox gözəl şənliklər keçirilirdi və biz də gəlirdik. Amma təəssüf ki, pandemiyanın bizə verdiyi zərərlər nəticəsində bu şənliklərdən də məhrum olduq.
Biz hal-hazırda Tulantılar Muzeyindən çıxdıq və artıq digər muzeylərə gedirik. 3 muzeyimiz qalıb və bunlar ödənişlidir. Qiymətləri və digər şeylər haqqında sizə ətraflı məlumat verəcəyik hələlik. Ha, deməli biz artıq muzeyin içinə girdik. İndi mən götürdüm və davam edirik çəkilişimizə. Bura çox qəşəngdir. Həmçinin biz 11-ci sinifdə Venetika çəkilişimiz üçün bura gəlmişdik. Belə göstərirəm sizə. Birazdan daha ətraflı tanış ola bilərsiniz və Qala qəsəbəsi öz qədimliyi ilə çox diqqəti cəlb edir. Əslində, mən bu hissələrdə qala qoruğunun faydalarından və necə bəyəndiyimdən danışmışam. Çox təəssüf ki, küləyin səbəbi olaraq danışdıqlarımdan heç nə başa düşülmür. Ona görə də bu hissədə onu dediyimi və bir az sonra isə heyvanlarla qarşılaşacağımızı bildirmişəm. İndi isə gəlin heyvanlarla yaxından tanışaq. Və qala qoruğunda ən sevdiyim şeylərdən biri də heyvanların saxlanılmasıdır. Hal-hazırda biz bəzilərini görürük və indi keçib keçiyə baxacaq. Orada dəvələr var, onları görəcəyik. Aha, gedək digər tərəfə. Burada isə biz dəvələri görürük. Çox da yaxın getməyək. Hər şey ola bilər. Müəyyən qədər göstərə bilərəm sizə. Hal-hazırda bir dəvə görürük və dəvənin bizə yaxınlaşdığını görürük. Ona görə məncə çox da yaxına gedib dəvəmizə əsəbləşdirməyək. Baxın, dəvə mənə çox sinsi baxışlarla baxır. Burada biz bir uzun qulaq, eləcə də bir atı görürük. Atları çox sevirəm. Düşünürəm ki, uşaqlar nə deyirsiniz, növbəti səfərimiz açılıq mərkəzin olsun. Oradan sizin üçün bir vlog hazırlayaq. Baxın, məncə çox qəşəngdirlər. Belə. Hal-hazırda bu videoda göstərdiyim yer isə 20-ci əsrin əvvəllərində toyxanadır. Bu da səs külək çox olduğuna görə başa düşülməyib. İçəri giriş bu qədərdir. Yəni, buradan o yana keçməyə icazə yoxdur. Amma biz burada bir gəlin maketini və bu xalçaları görürük. Hansı ki, bu xalçalar mənə o qədər də uzaq deyil. Çünki nənəm gildən, mən həmcə bu xalçaları görmüşəm. Çox qədim xalçalardır, amma öz gözəlliyi ilə göz oxşayırlar. Bunlar isə istifadə olunan əşyalardır ki, çox da toxunmayaq. Əslində bu xalçalara baxanda onun necə zövqünə və necə keyfiyyətli toxunduğunu görmək olar və qeyd edim ki, mənim nənəm uzun illər xalçaçı olduğuna görə xalçalara olan marağım da böyükdür. Belə, məncə buradan artıq çıxa bilərik. Gəlin, xəlini də göstərim bu şəkildə. Bu videoda isə biz bir tacir evinin içərisinə daxil oluruq. Hal-hazırda daxil olduğum otaq böyük ehtimal ki, həmin dövrdə bir mətbəx olaraq təsvir edilmişdir. Və burada müxtəlif alətlər, samavar, oxlu və digər qazanları görürük. O dövrdə necə olubsa, haradasa eyni ilə, hansı ki bu oxlulardan bizdə hal-hazırda da qalır. Bunları keçdikdən sonra biz birazdan Bətulu görəcəyik və Bətul burayla bağlı öz təsvirlərini bildirirdi, bizə fikirlərini bildirirdi, qablar haqqında danışırdı. Bizdə hələ də durur, yəni nə qədər olsa da nənəmdən hər biri bizim üçün yadigardə durur və belə. Baxın buralara. Bu hissələrdən isə sobanı görürük, sarımsaq görürük, samovar görürük, hansı ki Bakı camaatının ən sevdiyi əşyalardan biridir. Otağın bir qismində isə yuxarı mərtəbəyə qalxdıqda belə bir otaq təsvir olunub. Otağa tam giriş icazə yox idi, mən də kənardan çəkə bildim. Gördüyünüz kimi taxçaların üzərində müxtəlif alətlər görünür. Qədim Bakı evlərinə gedən insanlar bunu yaxından tanış olurlar və maket yaradılmışdı, baxa bilərsiniz.
Uşaqlar, artıq biz bir muzeydən çıxdıq və növbəti muzey üçün biletlərimizi almışıq. Hansı ki, indi həmin muzeyi mən sizə göstərəcəm ki, həmin muzeylə tanış olacaqsınız. Yəqin ki, arxadan qoruğu görürsünüz. Bəli, ora daxil olacaq. Görə icazə versələr, biz buradan çəkişimizi edəcəyik. Bu ərazidə eramızdan əvvəl 3-2 minilliklərə aid kurqanlar, arxeoloji abidələr, yaşayış məskənləri, orta əsrlərə aid yaşayış və başqa memarlıq nümunələri görünüşündə qurulub. Abidə kəndin ən qədim yaşayış ərazisində tikilmişdi. 2009-cu ildə qara ətrafında başlayan arxeoloji qazıntılar zamanı qalanın 10-cu və 12-ci əsrlərə aid olması sübut edildi. Bizim dövrümüzə kimi qalanın bir hissəsi və divar qalıqları gəlib çatmışdı. 2011-ci ildə Qala Qəsr Heydər Əliyev Fondu tərəfindən yenidən bərpa olundu və bu ərazidə aşkarlanan təndir qalıqları, keramika qalıqları, dəmir alətlər, heyvan bağlamaq üçün dəliklər, aşkarlanan yaşayış məkanları insanların qala ətrafında kompleks şəkildə yaşamalarından xəbər verir. Baxın, biz bir mərtəbə düşdü aşağı, yuxarı baxdıqca bu şəkildədir və aşağıya baxdıqca isə belə görürük və o qədər gözəl inşa edilib. Biz bəyəndik. Bəcil də bəyəndim, qardaş da bəyəndi, yəni daim olsunları. Biz bəyəndik. Gəlməyinizi tövsiyə edirikmi? Edirik. Təbii ki, edirik. Çox gözəldir. Yəni, bir tarixi abidələrimizi bilmək, onları qorumaq, onlara həssas yanaşmaq. Hər bir vətəndaşın borcudur bu. Bəli, bəcəl. Yəni, buna görə də gəlin, görün, əylənin. İmkan daxilində çalışdıq ki, sizə göstərə bilək hər şeyi. Aydın olsun, hər şeyi görəsiniz. Amma nə qədər bacardıq, onu yalan deyərəm. Güman edirəm ki, hər şey sizə aydın oldu və maraq. Ümid edirəm ki, sizin üçün faydalı oldu bu video. Çox özənlə hazırlaşmışdım ki, sizin üçün ən yaxşı ortaya çıxara bilim. İlk vlogumuz olduğu üçün bir qədər həyəcanlıydım və texniki qüsurlarımız ola bilər, hər hansısa bir özümün etdiyim səhvim ola bilər. Buna görə bizi üzrlü saymanızı xahiş edirik və bu sonda arxada gördüyünüz qala qoruğunun artıq çıxış yeridir və buradan qoruğu tərk edirsiniz və digər tərəfdən də çıxa bilərsiniz. Mən isə burada sizə ürək sözlərimi deyirəm ki, bizi hər hansısa bir səhvimizə görə qüsurlu görməyəsiniz. Siz bizim üçün çox dəyərlisiniz və bundan sonra harada davam olmasını istəyirsinizsə, bu tip videoların harada çəkilməsini istəyirsinizsə, rəylərdə qeyd edə bilərsiniz.